Deyirəm qardaşım, gözün aydın olsun. Laçın rayonu verildi öz yeğlərinə, öz sahiblərinə. Ərazisi verildi. Gözləriniz aydın olsun, ay mənim qardaşlarım. Bugünə şükür. Ruhumuz şad olsun. Cəmi şəhidlərə Allah rəhmət eləsin. Mənim qardaşlarım da onlar kimi. Hər iki qardaşım, belə Tahir də, Mahir də, hərəsinin özünə məxsus xüsusiyyətləri var idi bizim üçün. Yəni, o xüsusiyyətləri mən heç kimdə görmürəm. Bu qələbəmiz elə bir günə düşdü. Həqiqətən də elə bugünkü gün artıq Laçının azad olunması günü ilə Tahirin 60 illiyi eyni vaxtda düşdü. Mən elə biləm Tahirin sağ ad gününü qeyd edirəm. Elə biləm orada oturan qardaşlarımızdan biri Tahirdir. Mən bax bugün onu elə hiss eləyirəm. Amma bu 27 ildə onu hiss eləməmişdim. Bugün onu hiss eləyirəm. O qürur, o sevinç hissi məndə var. Şəhid Tahir Cəfərov. Bu gün onun doğum günüdür. 1960-cı il dekabrın 1-i o Bərdə rayonunda anadan olub. Tahir Cəfərovun ailəsi və döyüş yoldaşları sevinclə onun 60 yaşını qeyd edirlər. Tahir və Mahir qardaşları 1-ci Qarabağ müharibəsində qəhrəmancasına döyüşərək şəhidlik zirvəsini ucalıb. Onların hər ikisi də Laçın uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub.